Salam, hər vaxtınız xeyir əziz dinləyicilər. Bugünkü dərsimiz göbələklərdir. Göbələklər aləminə 100 minə qədər növ daxildir. Xlorofili olmayan canlılardır. Yəni, heterotrof yolda qidalanırlar. Avtotrof yolda qidalanan nümayəndələri yoxdur. Bəzi nümayəndələri bir hüceyrəli, əksəriyyəti isə çox hüceyrəlidir. Göbələk hüceyrəsinin xarici qılafı bitki hüceyrəsində olduğu kimi hüceyrə divarı adlanır. Göbələk hüceyrəsinin ehtiyat qida maddəsi heyvanlarda olduğu kimi glikogendir. Hazır üzvü maddələrlə qidalanırlar və üzvü maddələr çox olan isti və rütubətli şəraitdə geniş yayılıblar. Göbələklər dedik ki, qidalanmasına görə heterotrofdur. Heterotrof göbələklər iki hissəyə ayrılır: saprofitlər, parazitlər. Saprofit göbələklərə papaqlı göbələklər, ağçiv göbələyi, pensil göbələyi, maya göbələyi aiddir. Parazit göbələklərə isə sürmə göbələyi, çovdar göbələyi, pas göbələyi, kartof göbələyi, plazmopara göbələyi, qov göbələyi. Papaqlı göbələklər. Papaqlı göbələklərin yerüstü hissəsi meyvə cismi adlanır. Əksər göbələklərdə meyvə cismi papaqdan və kötükçükdən ibarətdir. Göbələklər misil adlanan ağ rəngli tellərdən ibarətdir. İbtidai göbələkləri misselisi bir hüceyrəli, ani göbələkləri misselisi isə çox hüceyrəlidir. Papaqlı göbələklər yeməli və zəhərli olmaqla iki qrupa ayrılır. Yeməli göbələklərə ağ göbələk, şampinyon, tülkü qulağı göbələyi, qırmızı baş göbələk və yağlı göbələk aiddir. Zəhərli göbələklərə isə milçək qıran göbələyi, yalancı tülkü qulağı, solğun əzvay və yalancı kötük göbələyi aiddir. Bəzi göbələklər, məsəl üçün, şampinyon göbələyi ilə solğun əzvay, yeməli tülkü qulağı ilə yalancı tülkü qulağı göbələyi xarici görünüşünə görə bir-birinə oxşuyur. Şampinyon göbələyində papağın alt hissəsi çəhrayı, solğun əzvay göbələyində isə ağ rəngdə olur. Yeməli tülkü qulağı göbələyinin papağının kənarları dalğavari, rəngi isə açıq sarı rəngdə, zəhərli göbələyin papağı isə hamar, rəngi isə qırmızımtıl narıncı rəngdə olur. Yeməli tülkü qulağı göbələyini kəsdikdə şirə axmır, yalancı tülkü qulağı göbələyini kəsdikdə isə şirə axır. Papaqlı göbələklərdə sporların əmələ gəlməsi. Papaqlı göbələklər əsasən sporla çoxalırlar. Sporun əmələ gəldiyi yer isə quruluşuna görə iki hissəyə ayrılır: borucuqlu və lövhəcikli. Borucuqlu papaqlı göbələkləri qırmızı baş göbələk, ağ göbələk, tozağacı göbələk və yağlı göbələk aiddir. Lövhəcikli papaqlı göbələklərə isə şampinyon, sarı-qırmızı göbələk, solğun əzvay və tülkü qulağı göbələyi aiddir. Kif göbələkləri. Kif göbələklərinə mukor və pensil göbələyi aiddir. Mukor göbələyinə ağ kif göbələyi də deyilir. Mukor göbələyi bir hüceyrəli çox növəridir. Mitselisi tor şəkilli və hər tərəfə şaxələnən şəffaf tellərə malikdir. Diş qalxan şaxələrin ucunda başçıqlar, yəni sporangilər olur. Sporangilərin içərisində sporlar əmələ gəlir. Mukor göbələyi qeyri-cinsi və cinsi yolla çoxalır. Cinsi yolla kongregasiya etməklə çoxala bilir. Onu da qeyd edim ki, göbələklər arasında ən böyük hüceyrəyə malik mukor göbələyidir. Pensil göbələyi. Pensil göbələyi misselisi göy, yaşıl rəngdə olur. Çox hüceyrəli, hüceyrələri isə bir növəlidir. Sporları diş qalxan misselilərin uzlarındakı salxıncıqlarda əmələ gəlir. Pensil göbələyindən kok bakteriyaların törətdiyi xəstəliklərin müalicəsində istifadə olunan pensilin dərmanı, yəni antibiotik, hazırlanır. Maya göbələyi. Maya göbələyi bir hüceyrəli orqanizmdir. Hüceyrəsi bir növəlidir. Mitselisi olmur və tumurcuqlama yolu ilə çoxalır. Təbiətdə şəkərli qida mühitində geniş yayılıb və spirt qızdırmasını həyata keçirir. Yeyinti sənayesində çörək və bir sıra başqa qida məhsullarının istehsalında istifadə olunur.
Xəmir qızdıran zaman tərkibindəki şəkər, spirtə parçalanır və karbon qazı ayrılır. Ayrılan karbon qazı xəmirin içində qabarcıqlar əmələ gətirərək onu şişirdir və məsəmalı edir. Çörək bişən zaman isə karbon qazı uçur. Deməli, maya göbələyin təsiri nəticəsində glikozadan, yəni şəkərdən əmələ gələn spirt və karbon qazının miqdarı artır, şəkərin miqdarı isə azalır. Eyni zamanda maya göbələklərin sayı da artır. Parazit göbələklər. Parazit göbələklər insan, heyvan, bitki orqanizmində parazitlik edir. Göbələklərin insanda törətdiyi xəstəliklərə keçərlik, saçqıran, dəmirovu, dırnaq göbələyini misal göstərmək olar. Bitkilərdə parazitlik edən göbələklər isə çovdar mamızını, sürmə göbələyini, qov göbələyini, pas göbələyini, kartof göbələyini və plazmapara göbələyini misal göstərə bilərik. Çovdar mahmızı, sürmə göbələyi, pas göbələyi əsasən taxıl bitkilərində parazitlik edir və məhsuldarlığı aşağı salır. Kartof göbələyi kartof bitkilərində, plazmapara göbələyi isə üzüm bitkisində parazitlik edir. Qov göbələyi ağaclarda parazitlik edir. Ağacların gövdələrinin zədələnmiş və yaxud da sınmış hissələrində qov göbələyin spor düşərək inkişaf edir və orada parazitlik edərək qidalanır. Qov göbələyi ontogenez zamanı qidalanma üsulunu dəyişir. Deməli, ilk öncə o sahib bitkini məhv edənə qədər parazit yolla, daha sonra isə saprofit yolla qidalanır. Qov göbələyinin meyvə cismi at dırnağına bənzəyir və borucuqlu göbələkdir. Mikoriza. Yunan dilində mikos göbələk, riza kök deməkdir. Göbələk mitselləri ilə ağız köklərinin simbiozuna mikoriza deyilir. Göbələk bitkini su və mineral maddələrlə təmin edərək sorucu zonanın funksiyasını artırır. Bitki isə göbələyə üzvi qida maddələri ötürür. Toz ağacı göbələyi toz ağacı ilə, yağlı göbələk şam ağacı ilə, qırmızıbaş göbələk ağacı qovaq ağacı ilə, sarı qırmızı göbələk isə küknar ağacı ilə simbioz həyat tərzi keçirir. Göbələklərin çoxalması. Papaqlı göbələklərdə sporlar papağın alt hissəsində ya lövhəciklərdə ya da borucuqlarda əmələ gəlir. Mitoz bölümü nəticəsində əmələ gələn sporlar ətraf mühitə düşərək cücərir. Cücərtidən mitsellər əmələ gəlir. Daha sonra mitsellər inkişaf edərək göbələyin yerüstü hissəsini, yəni kötükçük və papağını əmələ gətirir. Göbələklərin çoxalması isə bu şəkildə baş verir. Əziz dinləyicilər, bugünkü dərsimiz bu qədərdir. Ümid edirəm ki, başa düşmüşsünüz. Sağ olun, salamat qalın.